Əziz dostlar, dünyanın hər yerindən bizi indi izləyən qardaş bacılarımız, biz bugün qəhrəman bir vətən evladının, qəhrəman bir şəhidimizin anım günü üçün gözəl Qusarımızın, Qusar rayonumuzun Cağar qışlaq kəndindəyik. Və bizim aprel döyüşlərində, aprel zəfərində torpaqlarımızın işğaldan azad edilməsi uğrunda qəhrəmanlıqla şəhid olan və bugün bizim o gözəl torpaqlarımızın, Ali Baş Komandanımızın rəhbərliyi ilə işğaldan azad edilməsində torpaqlarımızın bir hissəsinin, yəni Lələ Təpədə dalğalanan bayrağımız var və torpağımızın hər qarışı dəyərlidir, hər qarışı əzizdir və torpağımızın bir parçasının, gözəl bir parçasının işğaldan azad edilməsi uğrunda şəhid olan aprel şəhidlərimiz, aprel döyüşləri zəfəri şəhidlərimizdən biri də dəyərli Əmraslan qardaşımızdır, Əmraslan Xeyirbəyov. Nur içində yatsın deyirik və bizim bütün gənclərimiz bu qəhrəmanlarımızı, qəhrəman oğullarımızı daha yaxından tanımalıdır. Onların qəhrəmanlıq yolundan, vətən sevgisindən öyrənməlidir. Hamımız onları daha çox təbliğ etməliyik. Çünki Əmraslan qardaşımız gənclərimizin bilməsi lazımdır ki, orta məktəbdə ən yaxşı oxuyanlardan olub, ən nümunəvi şagird olub. Yarışlarda, istəyir hərbi yarışlarda olsun, o zaman rayon səviyyəsində keçirilən müxtəlif yarışlarda hər zaman qalib olub. Amma üz tutub haraya, üz tutub ilk öncə vətən qarşısında hərbi xidmətini yerinə yetirməyə ki, vətən qarşısında hərbi xidməti yetirmək, hərbi xidmətimizi yerinə yetirmək ən vacib məsələdir deyə bu çox gənclərimiz, oğlan gənclərimizə böyük bir örnəkdir. Ali məktəbdən öncə də hərbi xidmət yolunu tutub və o hərbi xidmətdə vətəni daha da yaxından hiss etdikcə hərbçi olmaq arzusunu da bildirib. Və belə bir qəhrəman evladımızdır ki, vətənimiz uğrunda şəhid olub. Biz onun atasının, anasının da qarşısında baş əyirik. Bu vətən evladımızla, bu dəyərli qəhrəmanımızla bərabər, çünki bu qəhrəmanları yetişdirən bütün valideynlərin biz həmişə qarşısında baş əyirik. Onlar bizim başımızın tacıdır. Və bu gündə buraya anım tədbirinə həm onu gəlmişik vəfa borcumuzu hamımız yerinə yetirməyə, onların aprel döyüşlərinin il dönümündə eyni zamanda da gəlmişik ki, bax bu gənclərimizlə, bu böyüyən nəsillərimizlə daha çox söhbət edək, görüşək və onları məhz bu cür gənclərimizin, bu cür qəhrəmanların vətənpərvərlik ruhundan, vətən sevgisindən örnək almağa çağıraq. Və biz inanırıq o gün uzaqda deyil. Bu qəhrəman oğullarımız həmişə bir amalla yaşamışdı, torpaqlarımızı işğaldan azad etmək. Və onlar bu amal uğrunda da qəhrəmanlıqla şəhid oldular və torpaqlarımızı işğaldan azad edən zamanda azad edilən torpaqlarda şəhid oldular. Ona görə də biz deyirik, ruhunuz şad olsun və biz inanırıq o gün uzaqda deyil, Ali Baş Komandarımızın rəhbərliyi ilə Qusardan, Qazağına, Bakıdan, Lənkəranına, hər tərəfimiz Ağdamından, Tovuzuna, Gəncəsinə, bütün Azərbaycan Ali Baş Komandanımızın ətrafında daha da sıx birləşəcəyik və ordumuz, qəhrəman oğullarımız, bütün xalqımız, vətənimiz birlikdə torpaqlarımızı işğaldan azad edəcəyik və Əmraslan qardaşımızın anım günü Şuşada, Xan kəndində, Kəlbəcərdə, Xocalıda mütləq orada qeyd ediləcək və onların ruhu şad olacaq. Şəhidlər ölmür. Hamımıza onlar kimi qəhrəmanlıq yolu, onlar kimi vətən evladı olabilmə yolu nəsib olsun deyirik. Nur içində yatsın qəhrəman qardaşımız, ruhu şad olsun. O öz adını Azərbaycan tarixinə, qəlblərimizə, vətənimizin tarixinə qızıl hərflərlə yazmış qəhrəmanlardır. Və bugün də baxın, onu tanımayan, tanıyan insanlarla bərabər, onu şəxsən tanımayan nə qədər insanlar bu günləri buradadır. Bizim qəhrəman qardaşımız, aprel döyüşlərində şəhid olan əfsanəli polkovnikimiz Raquf Orucovun xanımı buradadır. Aida xanım aprel döyüşlərindən kitablar yazan, onları daha çox təbliğ edən buradadır. Eyni zamanda bizim burada Qarabağ qazilərimiz var. Snayperçi qadınlarımızın tanımış Növrəstə xanım buradadır. Bizim təşkilatlarımızın həm Qarabağ qazimiz, həm təşkilat rəhbərimiz, qardaşımız buradadır. Elnur Əliyev haqqında və bəzi qəhrəmanlarımızla bağlı mayor Elnur Əliyev özünü əskərlərini xilas etmək üçün qumbaranın üstünə atan,
onun haqqında film edən və bəzi qəhrəman şəhidlərimiz haqqında sənətli filmlər edən dəyərli qardaşımız buradadır. Qeyri hökumət təşkilatlarından insanlarımız buradadır. Niyə biz hamımız bugün buradayıq? Biz hamımız ona görə bugündəyik ki, Əmraslan kimi qardaşlarımız o işğalçı Ermənistana və arxasındakı güclərə bir dərs verdi, zərbə buldu. Dedi, biz Qusarda doğula bilərik, biz Tovuzda, Lənkəranda, Bakıda doğula bilərik. Amma biz həm də Qarabağlıyıq, çünki biz Azərbaycanlıyıq, vətənimizin hər torpağı bizim üçün əzizdir və torpağımız, Qarabağımız işğaldan azad olana qədər də biz bu mücadilədən canımız bahasına, qanımızın bahasına da olsun vaz keçməyəcəyik bir qarış torpağımızdan da. Ona görə də əziz anam, əziz bacım, əziz qardaşım, şəhidimizin dəyərli atası və anası, siz bir şeydən hər zaman təsəlli tapın. Birincisi, şəhidlər ölmür. Şəhidlərin yeri cənnətdir, məqamı Peyğəmbər Əfəndimizin yanıdır. Millətin, vətənin tarixində hər zaman xüsusi yerləri var. Və ikinci, ən vacib məsələ, biz hamımız dünyaya bir ananın, bir atanın oğlu olaraq, qız olaraq gəlirik və belə gedirik. Amma sizin evladınız, sizin evladınız olaraq dünyaya gəldi, amma bu dünyadan köçəndə millətin evladı olaraq dünyadan köçdü və millətin evladları da bugün onun gəlib hamısı ruhunu anır, şad olsun deyir, qarşısında baş əyir. Nur içində yatsın və mən bütün gənclərimizi çağırıram ki, qəhrəman şəhidlərimizi yaxından öyrənin, oxuyun, öyrənin, örnək almaq gələndə də məhz bu cür oğulların vətən sevgisindən örnək alın. Nur içində yatsın, qardaşımız, nur içində yatsın. Mən demək istəyirəm, mən bugün bir daha əmin oldum ki, hörmətli Qusar əhli, hörmətli atavanam, bir daha əmin oldum ki, şəhidlər doğrudan da ölmür. Bu qəbir məzarlıqlarda yatan onların cismidir. Siz bugün bu uşaqların timsalını mən Əmraslanın bir gözəl nümunəsini gördüm. Əmraslan yaşayır. O uşaqların dilində, ürəyində yaşayır. Bunlar hərəsi sabahçı bir Əmraslandır. Bunların hamısı sabahçı bir icitdir. Bunların hamısının dilində nə Qusar, nə Bakı, nə Sumqayı. Bunların hamısının dilində, ürəyində bir Qarabağ eşqi var. Qarabağ azadlıq eşqi var. Və o şeirlərdə hiss etdik biz onu. O şeiri onlar adi intonasiyayla demədilər. O şeiri onlar bir qəribə yanğı ilə, o həsrətlə, Qarabağ həsrəti ilə dedilər. O şəhidlərə aid olan şeirləri, o Azərbaycana aid olan şeirləri hamını bir ümumi ideya birləşdirir. Və bu ideyanı birləşdirən, yaradan bu oğullardır. Əmraslan kimi igidlərimizdir. 19 yaşında vətən uğrunda, gəncliyin ən gözəl çağında vətən uğrunda canından keçməyi, yaşamını bu vətən uğrunda qurban verməyə bacaran oğullar yaradıb. Bu ideya Azərbaycan eşqidir, bütöv Azərbaycan eşqidir, Qarabağ eşqidir. Yəni nə qədər ki bu oğullar var, bugünkü günümüzə belə övladlarımız var, bu ölənə dək, son nəfəsimizə dək bizimlə davam edəcək. Ta bütöv Azərbaycan və Qarabağ bizə geri qayıdana qədər. Nur içində yatsın, məzarı behişt olsun, cənnət olsun. Şəhidlər ölmür, diridirlər. Şəhidlər ölmür. Bir ölür, min diriliriz. Bizim devizimizdir, bizim təşkilatın devizidir. Erməni sevinməsin ki, bugün Raquf Orucov məhv etdi, Əmraslan kimi igidlərimizi məhv etdi, Elnur Əliyev məhv etdi. Erməni sevinməsin, yeni Raquf Orucovlar yetişəcək, yeni Əmraslanlar yetişəcək, Elnur Əliyevlər yetişəcək və bu yol davam edəcək. İnşallah vətənimiz sağ olsun və inşallah o gün uzaqda deyil, Sevinç xanım, əzizim. Onların anın tədbirlərini Xan kəndində, Xocalıda inşallah mütləq keçirəcəyik. Ona görə gənclərimiz bu ruhda böyüməlidir. O qəhrəmanlarımızdan, bax bu qəhrəmanlarımızdan öyrənməlidir. Nur içində yatsın. Allah rəhmət eləsin.